olan Uyma adlı mahnısına çəkilir. Klipin əsas rollardan müğənni ilə bərabər onun türk saç ustası Oğuz da iştirak edir. Rejissoru Ülviyə Könül olan bu klip artıq bir həftədən sonra tamaşaçıların ixtiyarına veriləcək. Klip haqqında nə deyə bilərəm? Deyə bilərəm ki, yenidən tamaşaçılarımızı növbəti bir şok gözləyir mən tərəfdən. Ondan başqa heç bir şey deyə bilərəm. Çəkilir. Klipin əsas rollardan müğənni ilə bərabər onun türk saç ustası Oğuz da iştirak edir. Rejissoru Ülviyə Könül olan bu klip artıq bir həftədən sonra tamaşaçıların ixtiyarına veriləcək. Klip haqqında nə deyə bilərəm? Deyə bilərəm ki, yenidən tamaşaçılarımızı növbəti bir şok gözləyir mən tərəfdən. Ondan başqa heç bir şey deyə bilmərəm.